hoş gördük sizleri Kainat TV'nin təqdimatında. Mən Sənubər, müsahibimiz Xırdalan Şəhəri Mərkəzi Xəstəxananın həkim cərrahı Nəsibov Adildir. Hoş gördük, doktor. Hoş gördük. Bugünkü mövzumuz vətənpərvərliklə bağlı. Siz də bilirik ki, Laçın rayonundansınız. Ona görə yüksək səviyyədə, böyük səmimiyyətlə, bir səmimi bir həkim olduğunuza görə biz də müsahibəni, ilk müsahibimiz siz oldunuz. Məlumdur ki, sentyabrın 26-sında erməni diversiya qrupu ölkəmizə xain basqını etdi. Ordumuzun əks hücumu nəticəsində düşmən darmadağına məruz qaldı və erməni pərəst ölkələr Azərbaycanı günahkar çıxartdı. Siz necə düşünürsünüz? Bilirsiniz, bu neçə ildə, 28 ildir ki, bizim torpaqlarımız işğal altındadır. Bu 28 ildə ATƏT-in Minsk qrupu deyilən bir qurumda təşkil elədilər. Yəni Rusiya, Fransa, Amerika Birləşmiş Ştatları yəni bu məsələni həll eləmək istədilər. 93-cü ildə özünüz bilirsiniz ki, Birləşmiş Millətlər Təşkilatının deməli qətnaməsi var ki, erməni qoşunları Azərbaycan ərazisindən qeyri-şərtsiz çıxarılmalıdır. Heç bir şərt olmadan çıxarılmalıdır. Ancaq bu illərdə biz gördük ki, bu formal şəkildə təşkil olunmuş bir qurumdur və bunun üzvləri Amerika Birləşmiş Ştatları, Fransa və Rusiya erməni pərəst mövqe tutublar bu illər ərzində və heç bir məsələni həll eləməyiblər. Ancaq gəliblər, danışıblar, gediblər, söz veriblər. Amma buna baxmayaraq bizim ölkəmiz, yəni başçı bizim cənab prezidentin səyi nəticəsində bütün qurumlarda, Birləşmiş Millətlər Təşkilatında, sonra Avropa Şurasında, Avropa Birliyində, İslam ölkələri təşkilatında və bütün beynəlxalq təşkilatların hamısında təsdiqlətdilər ki, bütün Qarabağ Azərbaycan torpağı və bütün sənədlər üzərində bu təsdiq olunmuş haldadır. Və biz müharibəyə hazır şəkildə gəldik. Bu, yəni siyasi cəhətdən hazır olduq bu müharibəyə. Amma buna baxmayaraq, neçə illərdir, 28 il müddətində erməni vandalları nəinki son zamanlar, bütün illər boyu bizim sərhəd boyu, eyni zamanda Qarabağ sərhədi, Qarabağla əlaqəsi olmayan yerlərə, Gədəbəydir, Tovuzdur, hər il, hər gün xəbərlər verilirdi. Hər gün televizorda məlumat verilirdi ki, erməni bizim sərhədi pozub, bombalayıb, atəş açıb kəndlərimizə, əhaliyə. Yəni bunlar 28 il müddətində dayanmadılar. Bunlar nəinki Qarabağlı, eyni zamanda bizim digər torpaqları da işğal etmək üçün çalışırdılar. Və bu son illər Paşinyan gələndən sonra Ermənistana bu daha da qızışdırdı. Başladı heç bir beynəlxalq qurumları, heç bir tanımadan, beynəlxalq qurumları tanımadan Azərbaycanın işğal olunmuş ərazilərinə gəldi. Orada prezident seçkiləri keçirdi, hətta parlamenti Şuşa keçirtmək haqqında düşündü. Gəldi orada. Bizim prezidentimiz çox gözəldir, dedi. Piyan şəkildə orada tans eləyib, oynuyor Azərbaycanlıları. Biz bunu dözə bilməzdik. Bir laçınlı kimi mən, o qədər mənə pis təsir edirdi ki, biz, yəni bundan biz qutarmalıydıq, xilas olmalıydıq. Bu baş alçaqlığı idi bizim üçün. 28 il biz, 28 il müddətində heç bir şey həll olunmadı. Heç bir irəliləyiş olmadı. Ona görə də biz Ona görə də biz məcbur olduq, yəni əks hücum nəticəsində bizim ordumuz öz torpaqlarını işğaldan azad etməyə başladı. Və bunu heç bir beynəlxalq təşkilatlar belə gözləmirdilər. Onlar bizim gücümüzə bilmirdilər. Yəni onlar elə başa düşürdülər ki, yenə də hər hansı bir atışmadır, belədir. Ancaq bu cür deyil. Bizim prezidentimiz qətiyyətli mövqe tutdu. Cənab prezident çox qətiyyətli olaraq belə göstərdi ki, bəli, bizim güclü ordumuz var, biz öz torpaqlarımızı öz gücümüzlə azad edəcək. Bilirsiniz mən nəyə demək istəyirəm? Mən onu demək istəyirəm ki, bu çox bu aşağı təbəqə deyim, biz bu əhali ilə həmişə münasibətdə olur və biz bilirik ki, erməni Qarabağ üçün bir qara yaradır. Bu yaranı bir dəfəli həll eləmək lazımdır, bir dəfəli kəsib atmaq lazımdır. O Büzdün nahiyyəsində bir türk çistası deyilən bir şey var. Oradan bir hüceyrə belə, hətta orada qalanda əməliyyatı edirsən, əməliyyatdan sonra əgər orada bircə dənə hüceyrə qalıbdırsa, yenidən göyərir. İndi mənim xahişim ondan ibarətdir ki, mən öz adımdan və
Məni tanıyan bütün bu xəstələri, cəmaat əhalini gördüklərimin hamısının bizdə də nə fikri var ki, erməninin axırıncı dənəsinə qədər, tumuna qədər Azərbaycan torpağından təmizləmək lazımdır. Gələcək nəslimizə, gələcək övladlarımıza o qara yaranı, o yaranı biz saxlamalı deyilik. Biz bu gün onu həll eləməliyik. Və arzu edirəm ki, torpaqlarımız tezliklə azad olsun. Laçına gedək. Mən indi bu torpaqlarımız hamısı bizim üçün vətəndir. Füzuli işğaldan azad oldu, Cəbrayıl işğaldan azad oldu, Zəngilan oldu, Qubadlı oldu və sevincimizin həddi hüdudu yoxdur. Mən arzu edirəm bir dənə şey var. Bir Şuşa, bir Laçın, bir də Kəlbəcər. Bu üç rayonumuzun azad olunan günü mən arzu eləmişəm ki, ayaq yalın deyirim sizə də, Bakıdan düz Laçına, Bozlu kəndinə qədər mən gedərəm. İnşallah. Laçın bizim üçün hər şeydir. Laçın mənim üçün, bilirsiniz nədir? Laçın bizim üçün çal bayırdır, ərinməzdir, əyri qardır, farmaş təpədir, göy bulaqdır. Bilirsən, o yerlərin hamısı əzizdir. O uşaqlıq vaxtı keçdiyimiz o yerlər. Yəni, onu dillə demək çətindir. Doktor, ordumuzun qələbəsi regionda sizcə nələri dəyişə biləcək? Ordumuzun qələbəsi bizim regionda bilirsən nələri dəyişə biləcək? Hər şeyi dəyişəcək. Yəni, siyasi, coğrafi vəziyyətin hamısını dəyişəcəkdir ordumuz. Burada Türkiyə bizim qardaş ölkəmizdir. Türkiyə bizlə sərhəd ölkədir. Türkiyə region ölkəsidir. İran region ölkəsidir. Rusiya region ölkəsidir. Biz bu ölkələrin sayəsi nəticəsində, biz bu ölkələrlə birlikdə bu məsələni həll eləyəcəyik. Nəinki Fransa oradan gəlir. Fransa bizim üçün heç bilmir Azərbaycan harada yerləşir. Macron ağzına gələni danışır Fransanın prezidenti. Yəni, bizim bu coğrafiyada hər şey dəyişəcəkdir. Bu coğrafiyada Allahın köməkliyi ilə Türkiyənin, Azərbaycanın, İranın, Rusiyanın, Gürcüstanın iştirakı ilə bu coğrafiyada sülh gələcəkdir. Və ermənilərin özü də nə bəhanə eləyir Paşinyan? Paşinyan deyir ki, öz müqəddaratını həll eləmək məsələsini qoyur. Sən öz müqəddaratını həll eləmişsən, Ermənistan dövləti var. Yəni, Fransa əgər belə müqəddarat həll eləmək istəyirsə, Fransada olan neçə milyon ermənilər var. O erməniləri kompakt bir yerə yıxsın və bir dənə muxtariyyət versin. Bu bir. İkinci, ermənilər digər ölkələrdə hansı bir ölkədə yaşayıblarsa, həmin ölkəyə xəyanət ediblər. Dəxli yoxdur, o İran olsun, o Türkiyə olsun, o Azərbaycan olsun, o qeyri bir dövlət olsun. Hansı ölkədir? Rusiyanın özündə, Stavropol əyalətində torpaq iddiasını durdurlar bir müddət bundan qabaq. Yəni, bunlar hansı bir ölkədə yaşayırlar, yaşasınlar, həmin ölkəyə xəyanət edirlər. Ona görə də bunları heç bir ölkə qəbul eləmir. Əgər qəbul edən ölkə varsa Fransa kimi, mədəni muxtariyyət versin ermənilərə öz daxilində. Mədəni muxtariyyət biz bunlara niyə verə bilməliyik? Muxtariyyətdən söhbət gedə bilməz, bunu mən belə özüm fikrim budur. Mədəni muxtariyyət o adama verərlər ki, onun mədəniyyəti olsun o xalqın. Bu xalqda mədəniyyət deyilən bir şey yoxdur. Biz uzaq açmışıq, 200 il bundan qabaq sən gəlmirsən bura, qonaq kimi yerləşdirmişik, hər şeyi eləmişik, gəlib Bakının yarısını tutmuşdunuz, Bakıda bütün yüksək vəzifələrdə işləyirdiniz, Stepanakertdə indi Xankəndində mən olmuşam, xəstəxanaya getmişəm. Orada ermənilər, biz praktikant kimi getmişdim ona. Ermənilər bilirsən bizə, düşmən kimi baxırdılar. Bu Sovet hökumətinin vaxtından sizə deyirəm mən. Mən sizə 88, 89-cu illər, 88 yox, 84, 85-ci illərdən deyirəm mən. Həmin müddətdə bunlar o vaxtdan bizə düşmən kimi baxırdılar. Öz yerimizdə, öz torpağımızda yüksək vəzifədə işləyən Azərbaycanlılar yox idi. Heç imkan da vermirdilər, qoymurdular. Ora təyinat alıb gedən uşaqlar bir il, iki il işləyib çıxıb gəlirdilər. Niyə? Çünki münasibət görmürdülər. Yəni, bu cür mədəniyyətsiz bir xalqa mədəni müxtəriyyət vermək olar. Kimsə yaşamaq istəyirsə, yaşamaq. Yaşasın orada, yaşasın və Azərbaycan qanunlarına rəayət eləsin, Azərbaycan qanunları ilə hərəkət eləsin. Onda hansı yerimi? Budur Bakıda prezidentimiz də deyir. Neçə min erməni var. Onlar əgər burada bizdə yaşayır. Türkiyədə ermənilər var. Əgər bu ermənilər Türk qayda qanunu, Azərbaycan qayda qanunu ilə gedəcəklərsə, qalsınlar, yaşasınlar. Amma artıq əskik, mən inanmıram ki, onlar Dağlıq Qarabağda qalsın və 100 ildən sonra baş qaldırıb yerindən
bizə qarşı çıxmasınlar. Ona görə də bu məsələni dediyim kimi yerində və bugün həll eləmək lazımdır. Paşinyanın başından prezidentimiz dediyimiz kimi elə bir yumruq vuruldu ki, o özündən getdi. O aylanda Qarabağ Azərbaycandır görəcək. Müzəffər Ali Başkomandana arxa cəhətdə, yəni bizlər necə kömək etməliyik? Həm mediada, həm sosial şəbəkələrdə müəyyən fake səhifələrlə xəbərlər paylaşırlar. Biz bunları necə aradan götürməliyik? Bunlarla necə mübarizə aparmalıyıq? Bilirsiniz xanım, bizim prezidentimiz öz gücünü, öz siyasətini beynəlxalq şəkil, beynəlxalq vəziyyətdə tam sübut elədi ki, həqiqi mənada ölkənin başçısıdır, ölkənin lideridir. Və bizim köməyimiz nə ola bilər? Hər bir Azərbaycan vətəndaşı öz iş yerində, öz işinin bacarıqla yerinə yetirirsə, o bizim prezidentimizə, bizim ölkəmizə köməkdir. Bənim həkim kimi neyini, biz həkim kimi bundan ibarətdir ki, indi koronavirus bilirsiniz də, baş götürüb gedir. Bütün dünyanı, Avropanı, hər yeri, Allaha şükür bizim ölkədə lap birinci vaxtdan, ilk vaxtlardan dövlətin səyi nəticəsində biz onu qarşısını aldıq, bizdə çox yayılma olmadı. Amma indiki müharibə vaxtında hər bir şəxs koronavirusla mübarizə aparmalıdır. Ən azından ona görə ki, bizim ordumuzda olan əsgərlərimiz bu bəlaya çar olmasınlar. Bu, burada yerlərdə həkimlər gedirlər bu dəqiqə. İndi mənim yaşım, mən də deyirəm ki, mən də gedirəm. Lazım oldu, mən də gedirəm. Mən birinci Qarabağ müharibəsi vaxtında könüllü oraya Abşeron batalyonuna həkim getdim. Könüllü gəldilər, həkim istədilər və könüllü mən durdum, getdim Qarabağ. O vaxtı 17 gün mən qaldım Laçında. Düzü ayın 6-sı mayda 1992-ci ildə getdim Laçına. O vaxtı Şuşada vəziyyət pis olduğuna görə biz Şuşaya getmədik. Laçında mədəniyyətin evinin mərkəzində altında təşkil eləmişdilər qərargah. Mən orada qərargahda oldum. Ayın 14-ü mən oradan Laçından çıxdım, gəldim. Məlumdur ki, 12-yə yaxın rayonumuz işğal altındadır. Prezidentimizin iradəsi, ordumuzun qələbəsi sayəsində 4 rayon, 200-ə yaxın kənd işğaldan azad edilib. Bir Laçınlı kimi sabah bu sevinci, necə deyim, düşüncələri paylaşmaq istəyərdiniz? Vətəndə vətənsiz. Bilirsən, vətəndə vətənsiz deyəndə nə qədər çətindir yaşamaq vətəndə vətənsiz. Bizim bir yerli şair belə bir söz demişdi. Bilmirəm, yadımda olan bir sətrini deyirəm. Deyir, dağların solan gülü kimiyəm. Ay Allah, Laçınsız ölü kimiyəm. Bu, bilirsən, bunu Laçınlı bir nəfər şair deyirdi. Yəni biz bu 28 ildə Laçınsız ölü kimi yaşamışıq. Mən arzu edirəm ki, tezliklə Laçın alınsın və heç olmasa qalan ömrümüzü, ölü kimi yox, diri kimi yaşayaq. Bunu mən arzu edirəm. Biz heç vaxt üzümüz gülmüyük. Düz deyə getmişik, eləmişik. Bilirsiniz ki, Məhəbbət Kazımovun Laçın mahnısı var idi. O Laçın mahnısını oxuyanda hətta toylarda belə ağlaşırdı cəmat qəmlə. O mahnıda oynamaq yox idi. O mahnı çalınan vaxtı hər bir kəs kədərlənirdi. Laçının o cığırları, izləri, mənim uşaqlıq dövrümü keçirdiyimiz o uşaqlıq dövrü, hər bir adam bilir də, uşaqlığı harada keçirsə, 17-18 il keçirdiyim o uşaqlıqdan o cığırlar da yaddan çıxmır. Bizim kəndin elə bir gözəl bir mənzərəsi var idi Bozlu kəndinin ki, Qırqbulaq, Ballıca, bu yerlər var, Toftaş, Toftaş, ondan sonra belə yerlərimiz var idi, bulaqlarımız var idi, talalarımız var idi. Bilirsən, o cığırlar bu dəqiqə mənim yaddaşımdan keçmir. Kaş Laçın alınsın tezliklə. Və gedək bu yerləri qarış-qarış gəz, bu yerləri görək və nə bilim, həyatda ondan böyük arzum yoxdur. Mənim atam 88 yaşında 2017-ci ildə rəhmətə getdi. Anam da 2 il ondan sonra ikisi eyni gündə 26-sı noyabrda rəhmətə gediblər. İkisi də eyni gündə, 1-2 il sonra anam rəhmətə gedib. Amma atam 60 il pedagoji fəaliyyətlə məşğul olub Laçında. Yəni, o qədər arzusundaydı. Bu adam ölən günə qədər Laçın arzusuyla, həsrəti ilə getdi. İnanırsınız, o heç olmasa biz bu gedib o Laçını görək.
Onun övladları gedib Laçını görüb yad eləsə, mən babamın qəbrinə gedib görsəm, nənəmin qəbrinə gedib orada görsəm, elə təsəvvür edirəm ki, nə bilim, bundan sevincli bir şey həyatda ola bilər insan üçün. Laçın bizim üçün anadır, Laçın bizim üçün hər şey, hər şey. Sizcə orduda xidmət edən əskərin atası olmaq necə təsir? Bilirsiniz, fəxr eləyən. Əskər atası fəxr eləməlidir. Bugünkü əskərin atası övladı ilə fəxr eləməlidir. Bugünkü şəhidin anası, atası kədərlənməməlidir. Onlar vətən uğrunda, torpaq uğrunda. Bilsən, vətən həm anadır, həm atadır. Onlar ana, ata uğrunda mübarizə aparırlar. Yəni, nəinki ona görə də biz uşaqlarımızla, övladlarımızla, əskərlərimizlə fəxr eləməliyik. Bütün hər şey cəhbə üçün deyilməlidir. Bütün hər şey cəhbə üçün. Bütün xalq bunu başa düşməlidir. Bütün hər şey prezidentimiz üçün, bütün hər şey cəhbə üçün, bütün hər şey Azərbaycan üçün. Azərbaycan, Qarabağ, prezidentimiz Azərbaycan. Dedi, Qarabağ Azərbaycandır. Və nida işarəsi. Deyinki müsahibimiz üçün sizə çox böyük təşəkkürümüzü bildiririk, dərin-dərin təşəkkürümüzü bildiririk, minnətdarıq sizə ki, belə gözəl, belə suallarımızı gözəl-gözəl cavablandırdınız. Sizə çox minnətdarlığımızı bildiririk. Çox sağ olun. Çox sağ olun. Gözəl həkimimiz. Sizə gəldiyiniz üçün və bu çətin vəziyyətdə, bu çətin günlərdə gəlib Azərbaycanın o dərdini bütün dünyaya çatdırmaq, o bilirsən, mediada öz işini görməlidir. Media gecə-gündüz çalışmalıdır. Gecə-gündüz bütün dünyaya Azərbaycanın haqq səsini çatdırmalıdır. Azərbaycan haqlıdır. İndi bütün dünyanın, inanırsınız, yardan çox heç bilmirdi. Bu məsələ bilirdilər ermənilər. Amma bugün siz təsəvvür edin prezidentimizin sayəsində. Bu cavan oğlan var, siz onun Hikmət Hacıyev. Xanım, xalq bilirsiniz cavanlar necə sevir onu. Bu cür savadlı insanları biz hakimiyyətə gətirdik. Prezidentin yanında belə insanlar olmalıdır. Hikmət Hacıyev kimi insanlar olmalıdır. Qənirə Paşayev kimi deputatlar olmalıdır. Bəli, Qənirə Paşayev var. Nəyin ki, indi müharibə vaxtı? Müharibədən qabaq da mən bir nəfər şəhid anası burada əməliyyat eləmişəm. Və Qənirə Paşayev gəlib həmin şəhid anasına xırdalanda, bizim bu balaca xəstəxanada gəlib ona baş çəkir. Yəni, bizə bu cür deputatlar lazımdır, bizə bu cür siyasətçilər lazımdır prezidentin yanında ki, prezident də özünü güclü hesab eləsin. Bizə Türkiyə kimi qardaş bir ölkə, Pakistan kimi, Əfqanistan kimi, bugün bizi bilirsən dəstəkləyən ölkələr var. Sabahları biz, sabahları siyasətimizi onun üzərində qurmalıyıq, xanım. Biz hansı ölkələrlə siyasət aparmalıyıq, hansı ölkələrlə mübadilə eləməliyik, hansı ölkələrin malını biz almalıyıq. Və biz bugün Fransanın gəlir bir dənə don, tutaq ki, bir qadın, 3.000-5.000 dollar verib bir dənə fransız dona. Heç bir əhəmiyyəti olmayan bir şeyə 3.500 dollar. Nədir bu fransız malıdır? Nə üçün? Bugün biz Pakistanın, bugün biz Türkiyənin malını almalıyıq, geyinməliyik. Hər bir şeyin, produktu, yəni gələcək siyasətimiz də, neftimiz kimə getməlidir, biz bunu bilməliyik. Siyasət bunun üzərində qurulmalıdır. Bugün dar günümüzdə hansı ölkələr bizə kömək edir? O ölkələrlə biz münasibət aparmalıyıq, xanım. Bunu bütün siyasətçilər bilməlidir. Bu siyasətçilər də, cavan oğlanlardır. Gedib oxuyanlar, savadı olanlar, bunlar gəlməlidir hakimiyyətə indiki vaxtda. Qohumluq əlaqələri ilə aparıb nazirliklərə yerləşdirilməli deyil insanlar. Qohumluq əlaqəsi əsas olmalı deyil. Amma baxın, bizə gör, qabaqlar belə şeylər olubdur. İndi şükürlər olsun ki, o savadlı insanları İlham Əliyevin sayəsində gəlirlər hakimiyyətə və bu nəinki bizə xalqa, özünə də köməkdir. Bax belə dəyərli izləyicilərimiz, Kainat TV-nin təqdimatında mən edim sizinlə Səmbər. Çox sağ olun.